qəmli baxıb getdi. O kədərli gözlərdə arzu, ümidim çıxıb getdi. Elə bilirdi bir daha görüşməyəcək. Odur ki, mənə bir söz deməyib susur. Cavan ömrü yarımçıq qaldı torpağın üstə. Qəhrəmanım qayıtdı bayrağın üstə. Elə bir şeh idi, çox az qaldı yarpağın üstə. Bir günəş şüasıyla yoruldu. Heç bilmədim bəxtim gətirmədi nədən. Heyf ondan, heyf məndən. Küstüm talihimdən, düşdüm həvəsdən. Qəfil qopan bir küləkdən, gül çiçəklər solub getdi. Bir anda bağlandı ayağım, əllərim. Ürəkdə qaldı şirin, xoş sözlərim. Üstə kədərlə doldu gözlərim. Elə bir göz yaşıydı yanağımdan süzülüb getdi. Çox heyf ayırdı yollar bizi. Necə də peşiman etdi çöllər, dağlar bizi. Müsibətə düçar etdi ağır zamanlar bizi. Həvəslərim cavan yaşda, gözlərim ümid getdi. Ey mənim dağ kimi gördüm, uşaq kimi ağlayan ürəyim. Ay mənim acı zəhərə dönmüş arzu diləyim. Ay mənim həsrətdə keçən günüm, ayım. Oğul qəmin çəkə-çəkə, qara saçlar da ağarıb getdi. Xoş günlərim, duyğularım, elə bil məndən bir dəfəlik küsür. Allah şəhərimizi rəhmət eləsin. Onun danışdıq, qəm tərəfini, üstə tərəfini, diri olur, bir fayda olacaq. Əleyhisselamın gözəl hədislərindən birində deyir ki, ayrılıq gözlə sevənlər üçündür. Qəlblə sevənlər heç vaxt ayrılmır. Bax, 5 ildə keçib, yenə də gəlmişsiniz. O sevgi qəlbdədir ki, buradasınız. Gözdə olsaydı, o müddəti 3 ildir. Onun müddəti 3 ildir. 3 ildən sonra elə bir sevgi qalmır. Heç bir məhəbbət də qalmır. Amma bu əbədi olan bir sevgidir, eşqdir. Bu əbədidir, əbədidir. Sənə mərd oğullar edər canını qurban. Sən yeryüzünün cənnətisən Azərbaycan. Sənə oğlumun tabutuna bükürəm bayraq. Bir daha yenmə səmalarda dalğalan. Ulu torpaq, atalardan, babalardan yadigarsan. Qəhrəmanlar yurdusan, şəhid qanıyla yoğrulmusan. Azərbaycan, Azərbaycan, Azərbaycan. Azərbaycanımızı, xalqımızı, elimizi, babamızı, dövlətimizi, millətimizi, cəmaatımızı, yurdumuzu Allah qorusun və bir daha bu gənc nəslin nümayəndələri var, balaca dostlarımız var. Onlar üçün dünyanın salamat olmağını Allah'tan istəyirəm.